Hörmətli izləyicilər, baxın, həmişə deyirdiniz ki, may balı necə əldə olunur və may balı necə ola bilər olsun. May balı ilin ilk balıdır. Həmən may balını mən sizə göstərmək istəyirəm, hansı təbiətdə onu əldə edir. Və çərçivələrdə, yəni balın miqdarına, yəni baxın, hər yeşikdə demək olar 10-12 kiloya yaxın bal var. Çünki pətəklə götürsək, hər arada 8-9, bəzən güclü arılarda 10-12 pətəklər var və bu pətəklər hamısı arıdan çıxarılmır. Hər pətəkdə 2 kilo, 2 kilo yarıma qədər ballar var. Bu pətəklərdən hansında ballar varsa, həmən pətəklər arıda qalacaq. Çünki həmən pətəklərdə həm balı süzmək olmaz, ballar tələf ola bilər, həm də qışdan arılından çıxmalıdır. Bir də mən sizə onu göstərmək istəyirəm ki, balın bugün təbii yoxsa saxta olması çox müzakirə olunan bir mövzudur. Təbii bal doğrudan var mı? Təbii bal doğrudan əldə olunur mu? Bugün arıçıların o dırnaq arası, hansı ki arıçılar var, insanları aldadırlar. Küçələrdə, marketlərdə, pərakəndə satış məntəqələrində ballar satılır. Həmən yəni, balların 99% düzdür, saxta ballardır. Amma əsl arıçıdan yəni, bal alın, alıverçidən yox. Bal alarkən xüsusilə bir şeyə diqqət edin ki, bu adam arıçıdır yoxsa yox. Bir də tanıdığınız arıçılardan çalışın bal alın. Çünki saxta balın insan orqanizmində xeyrindən daha çox zərərləri var. Yəni bunu mütləq şəkildə bilin. Ona görə də mən bugün bu təbiəti sizə çəkib göstərmək istəyirəm. Bu təkcə mənim əziyyətim deyil. Bu bizim rayonumuzun. Bizim rayonumuzda olan arıçıların gördüyü işlərdir. Mən onu göstərmək istəyirəm ki, bizim rayonumuzda arıçılar necə əziyyətlə, əzabla, zülümlə, yəni arılardan bal əldə edib və sizlərə təklif edirlər. Eyni zamanda, yəni biz bu cür yetişdirilmiş məhsulları dövlət tərəfindən təşkil olunmuş sərgilərdə, yarmarkalarda insanlarımıza təklif edirik və onlayn satış kimi insanlara təklif edirik. Özünüz də, yəni mən bu kadrları çəkib göstərmək özümə borc bildim ki, siz də belə bir təbiətdən yəni necə əldə olunur, həmən təbiəti mən sizə göstərmək istəyirəm. Bir də həmən bitki örtüyünü. Yəni bizim rayonumuz 7 iqlim tipinə malik olan bir rayondur. Və çox zəngin bitki örtüyünə. Yəni bizim Talış Sıra dağlarında bitən cökə ağacları. Bir sıra malicəvi bitkilər, ot bitkiləri, gül xətimi, kəhliyotu, giləmarza və bir neçə malicəvi ot bitkilərindən yığılan balları mən sizə təklif edirəm. Hal-hazırda yəni qaldığımız ərazi Astar rayonunun 2 kəndi dağlıq ərazidir. Mən yəni bu təbiəti sizə göstərməkdə məqsədim odur ki, yəni siz doğrudan da biləsiniz ki, biz həqiqətən də təbii bal əldə edirik. Yəni heç bir sünni vasitədən istifadə olunmur. Yəni buna 100% arxayın olun. Məqsədim də mənim bu təbiəti sizə göstərməkdə ondadır ki, siz bilin ki, biz arıları necə sizə balı yetişdirib sizə təklif edirik. Baxın, çərçivələrdə olan may balı.